Nazrin. Gəlin ora zəhmət olmasa. Xoş gəldin mənim özüm. Sevəcəm. Nazrin xoş gəldin. Xoş gəldin. Sənin üçün gələn talibimiz var, qismətimiz var. Bilirsən, Aslan. O gündən biz onu təqdim etmişik, göstərmişik də, onu gizli saxlamağın bir mənası yoxdur. Mən Aslanı studiyamıza dəvət eləmək istəyirəm. Aslan orada gəlir. Mən Aslanı studiyaya dəvət edirəm. Gəl Aslan. Keçin orada əyləşin zəhmət olmasa Kömür xanım yanım. Əyləş Aslan. Fikir verdinizmi? Ceyran xanım içəri girdi. Qarşılamadım. Gülü götürmədi, yaşlı qadın ayağa belə qalxmadı. Yəni bu ola bilərsən, yox deyə bilərsən, bəyənməyə bilərsən, amma yaşlı bir qadın sənə yaxınlaşıbsa sən qalxmalı idin. Yox, yox, qoy danışır görüm. Mikrofona de nə deyirsən sən. Mən belə başa düşdüm ki, sizin... İstəməyə bilərik, amma hörmət, sən məni sevməyə bilərsən, amma sən mənə hörmətlə yanaşmaq məcburiyyətindəsən. Heç sevgi yox, ən azı gələn insana saygı olaraq. Hörmətlə yanaşmalıyım. Anıya, anıya. Bəli, mən anıya deyirəm zətən, Səfa xanım. 60-70 yaş. Sizcə doğru mu etdi, biz müzakirə edirik burada? Ümumiyyətlə, oturanların fikrini bilmək istəyirəm. Əli, Arzu. Mən Aslan xoş gəlmirsən, ananda salam deyirəm, siz də xoş gəlmirsən. Nəzirin xanım niyə problem eləyir ki, Aslana nə olubdur ki? Amma çox Aslana hörmət qoymadınsa, gələn talibindir, birinci talibindir, amma anasına qarşı hörmət qoyardır. Üzr istəyirəm, zarmadır. Ayağa durardır. Ayağa durardır, yox, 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 ayağa durardır. Bir şeylər var. Mən onu qəbul eləyirəm. Hörmətdən durardın, ayaqdan qarşılayardın. Gülü götürmürsən, heç anasını qəşək qarşılayardın. Sənə qıraqdan el baxır, sən anaya bir anaya hörmət qoymayandan sonra sən hansı oğlan talib gələcək? Bilmədiyiniz səbəblər var. Yox, üzr istəyirəm. Olsun bilmədi, ən azından istəyirəm. Onu verəcəksiniz, onu bilinmir. Anası da. Bir saniyə. Hər kəs salam deyirəm, başda siz olmanızı arım edin. Məncə, xanım çox istəyirəm xətirin, hörmətsiz elədi məncə, yəni axsaq qaldı, ağ bir çəkdi, yəni qalxmalı idi ayağa. Aslan özü də qızıl kimi oğlandır, Aslan pis oğlandır. Hələ Aslanı qorub bir kənara, ümumiyyətlə hərəkətini deyirəm. Hərəkəti məncə, yenə xətini çox istəyirəm, bacı kimi, yəni xanım kimi. Yenə də, nə bilim? Hüseyin. Yenə şey elə, de, hörməz. Hüseyin, hədə. Yaxşı deyir, yaxşı qalb, çox sağ ol. Siz deyir də, sözün axırını gətirə bilmirsən, ona gör, deyir, yaxşı qalb. Yaxşı deyir, xalib, çox sağ ol, Zövrə. Qəşək deyir, amma xoşuma gəldi. Yaxşı xalib, çox sağ ol, Zövrə. Ha, Hüseyin. İndi araşdırmaq lazımdır, xanımın da qalxmamaq səbəbini bilmək lazımdır. Xanım hörməsin. Olsun, Hüseyin, ona yaxınlaşan 70 yaşında qadındır. İndi xanım o vəziyyətdə deyil, anlayın, başa düşmək lazımdır. Bəlkə onun bir problemi, sıxıntısı var, o hayda deyil o. Onu normal qarşılamaq lazımdır. Bir dəqiqə, sabah sən yoldaşınla dalaşdın, sən yoldaşının xətirinə dəydin, yoldaşın sənə qarşı agresivdir. Belə çıxır ki, sabah çıxacaq o biri otaqda ana varsa, nənə varsa, baldız varsa, agresiyasını onlardan çıxacaq. Bəlkə xanımın səbəbini deyəndən sonra siz də xanımı alqışlayıb, dəstəkləyəcəksiniz ki, hə xanım, başa düşəcək.
İndi deyəcək de, bir xanıma söz verən olur ki. Aydındır, maraqlıdır. Əlinin fikrini öyrənmək istəyirəm. Əlinin fikrini. Hər kəs salamlayıram. Mən çox talihli fikrini öyrənmək istəyirəm. Hüseyin, sən də düz reaksiya vermədin o xanımın fikrinə. Ən azından belə o xanımın evdə Allah kömək olsun xəstəsi olan, ana, valideyni olan bir xanım, heç olmaq ağ birçəyə, o ağ birçəyə hörmətlə yanaşmalı idi. Aydındır. Zəfər, sən necə düşünürsən? Salam, mən keçən dəfə xanım haqqında bir yaxşı fikir demişdim, yəni özünə uyğun. Yəni indi yəni fikrinlə narazıyam ki, çünki ən azı o bir kiçikliyini böyüyə qarşı göstərməli idi, ayağa qalxmalı idi. Yəni ən azından. Zaur müəllimə salam. Nəzrinə elə bil ki, gərək o sahib gəlmişdi də yəqin ona. Amma gərək belə eləməz. Çox təəssüflər olsun. Nurlan fikrini öyrənə. Gərək belə etməz. Mən də düşünürəm ki, yəni etməzdi belə, amma hardasa həyatda elə bir şeylər olur ki, gözləmədiyimiz anda, yəni bu bir dəqiqənin, bir saniyənin içində də baş verə bilər. Mən yenə də deyirəm, haqq qazandırmıram xanıma, amma ola bilər. Elə bir şey ola bilər ki, yəni o psixologiyası yəni onu məcbur eləyə bilər. Mənə maraqlıdır ki, bu studiyada nələrsə baş verir, ancaq maraqlı tərəfi başqa bir şeydir. Nə? Nəzrin? Yanında bu dəqiqə sənə dəyər verib bura qədər gələn bir insan var. Var, deyilmi? Razıyam. Və səni eyni zamanda zərbə altında qoyan bir insan da var. Səni zərb altında qoyur ki, sən qərar verəsən. Səni zərb altında qoyur ki, sənin ağzından çıxsın bu söz. Sən yox deyəsən Aslana. Sən yox deyəndən sonra. Reklama keçməmişdən öncə neçə dəqiqə oldu? Təxminən biz reklama getdik. Qapı açıldı, örtüldü. Reklam oldu bir 5-6 dəqiqə, qayıtdıq hələ indi də davam etməkdəyik. Təxminən 20 dəqiqədir ki, bu pauza var. 20 dəqiqəyə yaxındır. Eşidək Aslan anasını. Bir daha yenə də hamınızı salamlayıram, Zahur müəllim. Dəyərli müsiflərimizi salamlayıram, ekspertlərimizi. Bura gələn, evlənmə proqramına gələn, sizi deyib gələnlərin bütün hamısına xoş günlər. Xoşbəxtçiliklər, yaşlı, cavan, ahıl, cahıl hamısına. Hamının həyatında yaxşı günlər olsun. Oruz tutanlarımızın Allah orucunu, amin, niyyətini qəbul eləsin. Mən Nəzrin xanım nə eləyir eləsin, o mənim canımdır, ürəyimdir, qəbul eləyirəm. Böyük hörmətlə yanaşıram, bir ana kimi onu başa düşürəm. Yəni o görünür yəqin nə isə var, açıqlama olarsa bilərik. Qaldı getdi mənim oğlumu bəyənməməyə. Ceyran xanım, sən hər şeyi çox qəşəng bilirsən. Bilirəm, bəli, bilirəm. Bilir ki, danışıram. Bilirəm. Oradan da bura gəlmişəm. Sözümün də yəsiyəm. Mən bir sözü deyirəmsə, çox üzr istəyirəm hamıdan. Mən o sözümə dəqiq bir adamam. Mən pərdə arxasında danışan adamlardan deyiləm. Mənim oğlum da göz qabağındadır, şükür Allaha. Mən iki övlad böyütmüşəm. Əgər icazə verir, sizə danışın. Ona gələcəyik biz. Ceyran xanım, sizin bugün burada danışdıqlarınız bizim üçün sadəcə söz toplusudur. Danışırsınız, danışırsınız, danışırsınız. Biz axı məsələnin kökünü bilmirik. Ya məsələnin kökünü qoyun ortaya, biz də bilək söhbət nədən gedir. Mən niyə deyim ki onu? Yəni siz deməyin, onlar deməsin, Zaur deməsin, kim deməsin, biz burada tap-tapmaca oynamağa gəlmişik. Gəlin belə danışaq. Mən istəyirəm ki, talihin də fikrini öyrənək. Kim kimi tutursa, Allah xeyir versin. Məcburiyyət yoxdur ki burada. Talih. Olursun desin də, desin nə varsa desin. Sizcə Nəzrin xanım düz elədi, gülü götürməməkdə? Ürəyindən elə gəldisə, yəni... Bəs ayağa durmamaqda, içəri adam girdi. Həyəcanlı ola bilər. Fikirli ola bilər. Məsələn, sənin valideynin qapıdan içəri girsəydi Ali, sənin və gəldi, o da həyəcandan ayağa qalxmasaydı, sən necə qarşılayardın? Nə reaksiya verərdin sən? Sənin mamana qarşı bu hörmətsizlik oldu qardaş burada, sən nə reaksiya verərdin? Bilə-bilə hörmətsizlik olmadı, bir insan həyəcanlı ola bilər, fikirli ola bilər.
Qadın gəlir, onunla görüşmək istəyir və insan reaksiya vermir, üzünü çevirir. Köyün xanım, özür istəyirəm. Sizcə Nəzrin niyə həyəcanlıdır ki? Siz nə bilirsiniz ki, o həyəcanlıdır? Olsun bilir. Məncə açıqlayacağın nələrsə var. Tale, məncə açıqlasan yaxşı olar. Hə, görsən. Yəni, mən heç bir kəsə hörmətsin eləməmişəm. Bir dənə üzr istəyirəm. Səbirli ol. Üzr istəyirəm. Dağın əlmək. İcazə versin, mən danışım. Çünki mən götürmürəm də belə şeyləri. Mənim qabımda elə bir, yoxdur elə bir şey. İstər öz həyatımda, istər ailəmə qarşı, istər qırağa qarşı heç bir vaxt... Əgər burada iştirakçılardan attığınız sözüm sizədir, yəni attığınız addımın arxasında dura bilməyəcəksinizsə, ən azından heç o addımı atmayın. Əgər hər hansı bir sözü deyib, addımı atıb arxasında kişi kimi, mərd-mərdanə qadın kimi duracaqsınızsa, o zaman o addımı atın. Həftənin dördüncü günü proqram bitir. Aha. Və biz hamımız buradan çıxıb evlərimizə gedirik. Cümə günü proqram olmur. Bəli, bəli. Və Tale, Nəzrin xanımın Facebook mu, yoxsa bilmirəm, TikTok mu vasitəsilə nömrəsini götürür. O gün ki, Nəzrin xanım Aslanı dəvət eləmişdi ki, gəlsin studiya. Ondan bir gün qabaq olun. Dördüncü gün. Baş vermişdi burada. Studiyada Aslan'ın anası bağlanmışdı. Bəli, bəli. Nəzrin Aslan'ın video görüntülərini görmüşdü və onu studiya dəvət eləmişdi. Cümə günü isə bizim proqram olmadı. Və siz də onun nömrəsini götürdünüz. Mənə maraqlıdır. Məcbur eləməyib insanın nömrəsini gedib... Aydın. Adam özü verib nömrəni yəqin ki... Aydındır. İndi mən o sualı vermək istəyirəm ki... Tale... Əvvəla, siz neçə gündür ki bu söhbəti bilirsiniz. Sən Nəzrinə qismət çıxmaq istəyirdinsə, niyə bu studiyada çıxmırsan? Cəsarətin çatmır mı? Cəsarətim çatırdı, bugün çıxmaq istəyib. Birinci günə hazırım. Bəs niyə Aslanın anası bağlananda, niyə dördüncü gün bu proqramda sən demədin ki, qardaş, bir dəqiqə saxlayın, Aslanız adı qoşmayın, xahiş edirəm. Mən bu qıza qismət çıxmaq istəyirəm. Bəli, zəhmət. Səhv deyirəm. Xeyr, düzdür. Yəni, niyə? Niyə? Maraqlıdır. Sən də əgər könlün var idisə, var idi mi könlün? Əslində, mən Talih bəyin özünə demişdim ki, biz efirdə idi. Sadəcə o günü, dördüncü gün çox danışıqlar oldu. Sonra axırıncı dəfə bura bəyi dəvət elədik. Biz deyə bilmədik. Talih bəy biz deyə bilmədik, yəni siz ondan əvvəl bir-birinizdən danışırdınız. Bir gün əvvəl. Danışırdıq deyəndə niyə demədiniz? Niyə mənə yaxınlaşıb pərdə arxasında demədin ki, qardaş, Aslanı bura çağırma, ha, mən buradayam, mən bu adama qismət çıxmaq istəyirəm. Çünki mən özüm bilmədim Aslan zəng gələcək, belə bir şey olacaq, bilmirdi. Gəldi və çıxdı da, anası da danışdı, anası da proqramın axırında danışmayıbdı. Proqramın düz ortasındaydı. Bəl, bəl, bəl. Ondan sonra biz 4 dəfə reklam blokuna çıxmışıq. 4 dəfə. Və bunun yanı axranalı gəlsin ki, ona toxunulmazdı. Əstəfurullah, çıxıram, ora otururam, bir stəkən su içirəm, bir stəkən çay içirəm, qayıdıb gəlirəm bura. Ən azı reklamların birində, qardaş, yaxınlaşa bilərdin ki, mənim Zaur, sənə sözüm var. Qardaş, Aslanı çağırma bura. Və yaxud... Zaur müəllim, müəyyən bir nüanslar var ki, elə bu reklamda sizə deyərəm. Nə, elə burada dedin? Nüanslar reklam, nədir ki, talih? Yox, başqa bir şeydir. İndi başqa bir şey ola bilər, indi özümlə bağlı. İcazə versin Zahir müəllim. Xeyr, sən eqoistlik eləyirsən, sən özünü sındırmaq istəmirsən, sən birdən Nəzrinə deyərdin, Nəzrin sənə etiraz edərdi. Sən tam əminliklə Nəzrinin fikirlərini öyrənəndən sonra Nəzrinin dilindən səni bura dəvətini istəyirdin. Nəzrin özü dəvət eləməyini? Fərqi yoxdur. Xeyr, xeyr. Fərqi yoxdur, qardaş. Bu və ya digər formada yaxşı edirsiniz. Bunu sizə heç kim qadağa eləməyibdir. Buzda gestopo rejimi deyil. Sadəcə Aslanın zəng eləməyi mənim üçün çox gözlənilməz bir sürpriz oldu sadəcə. Gözlənilməz sürpriz dedi, ona qədər niyə demirdin? Niyə demirdin onda?
Aslan zəng edəndə ikiniz də danışırdınız. Konferans eləmişsiniz telefonda. Danışırdı. Üçünüz. Mən sadəcə dinlənmişəm. Bunlar danışıblar sadəcə. Burada əslində ən böyük şey səhv məncə xanımda da ona görə ki, xanım dəvət etməməli idi artıq. Yəni bunlar əgər danışmışdısa deməyinin anlamı qalmır. Yəni birincisi mən Aslanla deməyinin anlamı qalmır axı. O qədər siz danışırdınız. Yox, sən onunla əmin deyil idinmi? Yoxsa nə? Yəni Talehlə sizin aranızda əgər belə bir söhbət olmuşdusa. Məncə Talih bəy mənə zəng vuranda mən onu sizdə olan prodüserlər söylədim. O özü də zəng edib söylədi ki, belə bir məqam var. Sadəcə mən ona o qədər, yəni mən heç birinə qərar verməmişdim. Nə Aslan bəyə, nə Talih bəyə heç birinə qərar verməmişdim. Sadəcə dedim ki, siz də gəlin studiyaya, elə oldu da söhbət. Bəli, dəvət elədim. Talih bəyə də dedim ki, gəl studiyada dinlən. Mən çox gözəl yəni eləmsin. Mənim anam ola bilər 5-ci gündən indiyənəcən mənə telefon vermədi. Yəni xanımın zəngindən sonra aldılar məndən telefonu. Xanım nə demişdi telefonda? Xanım zəng elədi, dedi ki, mən Talih bəyin səsini yazmışam. Yəni belə. Sən gətirib. Yəni biz sizin haqqınızda heç bir şey deməmişik. Sadəcə mənə dedi ki, Talih səni bəyənir. Əgər sən də bəyənirsən. Nəyət yox. Yəni o mənə dayanmadan səsim var da Tərana xanıma vermişəm. Mən qaçmıram sözümdən. Tərana xanıma dedim mən hər şeyi. O həmin günü də demişəm Zahar bəy. Dedim ki, yəni gəlməyin, əziyyət çəkməyin. Mən vicdan borcumu dedim, sən vicdan borcunu belə yetirirsən. Vicdan borcu nə idi? Mən bilmirəm, Talihdən soruşun Zahar. İstirdim ki, Aslan məlumat olsun bu arada. Aslan gəlməsin studiyaya. Siz əziyyət çəkməyin. Bircə saniyə özümə. Yəni o hörmət mənasını deseydim Zahar müəllim. Aslana dedim ki, Aslan belə bir fikir var. Zahar müəllim, mən onu deseydim mənə bəlkə də inanmazdı. Gəl burada şifahidən belə mikrofon götürüb deseydim mənə burada kim inanardı desin. Kim inanardı? O deməli sən Aslana deyirdin ki, sən gəlmə. Mən gördüm dayanmadan. Aslan üzr istəyirəm, belə bir şey var. Belə bir söhbət var. Yəni məlumatın olsun, ən azından Aslanın nömrəsini də bilirdim. Mənim səhvim ordadır ki, mən deməzdim gərək Aslana. Verdi sənə deməyə ki, bəli, Aslana bildir ki, bizim səndən münasibətimiz var. Zahar müəllim. Çünki bizim planımız birinci gün birbirimizə talib olmalıdır. Mənə qulaq asa bilərsiniz bir dəqiqə. Sadəcə Aslan bir deyəndə kim kimə talib olmalıydı burada? Mən Nəzrin xanıma talib olmalıydım. Bəs niyə olmadın? Bugün. Zahar müəllim, həmən günü ekspertlər də buradaydı. Həmən söhbətin verilişinə başladınız ki. Mikrofonu verin, burada danışmaq istəyənlər var, üzr istəyirəm. Aslan gələnə qədər niyə olmadın? Sən bilirdin ki, bugün Aslan gələcək. Niyə ona qədər? Mən sənə ilham eləyərək program başlayandan söz deyirəm. Və deyirəm, Tali, burada uşaq deyilik ki, amma da duruşur. Mən deyirəm ki, Tali, sənə belə ilham eləyirəm, atmacayla deyirəm, sətiraltı deyirəm. Qalxardın ayağa, deyərdin ki, bilirsiniz nə var? Bura heç kimi çağırmayın. Mən bu qıza talibəm. Veriliş əvvəl başlayanda mən fikrimi bildirəndə siz dediniz ki, düz eləməmsən. Ha, düz eləməmsən deyərdin ki, qardaş, nəyə düz eləməmişəm? Mən bir insana talibəm. Mikrofona danışın, hamımız eşidək. Xahiş edirəm. Mikrofona danışın, hamımız eşidək. Yəni, xanım zəng eləmişdi mənə. Talih bəy vermişdi nömrəmi ki, yəni xanım mənim dilimdə. Mən dedim, heç birdə qərar verməmişəm. Nə Talih bəyə qərar vermişəm, yəni tanımıram deyənə. Yəni, burada ünsiyyətimiz olub. Nə də Aslan bəyə. Xanım mənə deyir ki, sən deməli, sən mən Talihin səsini yazmışam. Birincisi, mən ona görə şey elədim ki, ona da pis ola bilər, mənə də pis ola bilər ki, xanım səs yazdı. Bunu mənim atam eşitdi. Yox, o səs yazısında nə böyük şey var ki? Yox, xanım... bir də özür istəyirəm, Zahar müəllim. Həftənin üçüncü günü idi. Talih məndən, mənim ki, bura gəlməməyində bəzi təbəblər oldu ki, yəni yeni bir işə düzəlmişəm, yəni isminlə işləyirəm. 2 gün gündüz işləyirəm, 2 gün gecə, 2 gündə xadım oldu, 6 bazara düşür. Və isməndən çıxdığım günü idi gecə, saat 3 idi, gecə səhərə yaxın. Talih mənə zəng eləyirdi. Gecə. Zəng elədim, zəng çıxdı. Zəng elədi, xeyr, sən zəng elədin, mən yorğun idim deyənə, telefonu açmadım da, yəni olub, dedim, sabah danışaram. Çünki elə də mən önəmsəmədim ki, yəni olub, gecə saat 3-də nə deyə bilər vacib mənə? Səhərsi gün əlaqə saxladı Talih məndən, başladı bu münasibətinizi, yəni belə pisməsi, yəni Lordi ilə. Münasibətlə sadəcə fikrin var, anlaşıldı. Bəli, fikrin olduğunu söylədi və ondan sonra dedi ki, yəni belə, mən heç açıq heç yəni televiziyada yəni, elə baxa bilmirdim, elə bir vaxtım olmurdu, işinə əlaqədar. Amma sadəcə olaraq, yəni belə baxanda yəni mən də olsaydım Talihin yerinə, fikrim olsa, amma Talih bir dənə... sən zəng eləyib mənə deyərdin ki, belə bir şey var. Xeyr, mən bilmirdim. Mən bilmirdim. Bizəsi olar zaman. Mən heçim, sadəcə olaraq sən ən azından anam, yəni
Hamı üçün valideyn önəmlidir. Uşaqlar, burada sizin heç birinizdə günah yoxdur. Burada yeganə günahkar insan varsa... Yox, biz burada günahkar axtarmırıq. O da heç birisini tanımır. Bir dənə günahkar. Yox, xeyr, qulaq asın. Burada heç birisini tanımır ki qız. Ən az ikisini də tanımaq istəyir də. Burada nə var ki? Yo, niyə ki? Xarakterlərinə bələd olması mümkün daha yaxşı. Ay, Zaldemir, sən gəl deməmişdən öncə bunu insanlar danışırlar. Əgər mən bir insanla danışıramsa, o birini niyə çağırıram ki bura? Yo, çünki mən tanımır da, Talib Talibdir yəni. Xanım tanımır da, evlidir, düz edir. Sevinç xanım, efirdə danışmırlar. Bunlar kənarda biri ilə danışırlar, o birində Talib çağırırlar. Yox, elə danışmadım. Yəni Talib çağırma. Burada bir dənə günahkar varsa, o da səs yazan anadır. İcazə olmadan kimsənin səsini yazmaq doğru bir şey deyil. Sevinç xanım, şey 20 dəqiqə, ay Sevinç xanım, 20 dəqiqə Zaur uzatdı. Talihə baxa-baxa. Bu 20 dəqiqədə Talih deyə bilərdi ki, qız üçün gəlməsin. Talih sadəcə olaraq efir adamı olmadıq, o çox biraz həyəcanlıdır. O qədər olub ki, misal üçün zəng edib gəlməyənlər olub, ən azından bu fikrim burada dinləndirə bilərdir. İndi də, bugünkü gündə eləyə bilərdir. Aslan mənə deməyəcəkdir ki, mənim nömrəm var. Adımını alqışlayıram. Mənə zəng edib, niyə bu barədə deməm? Mən Talihə hörmətlə yanaşıram. Mikrofonla danışın, xarşı. Yəni, mən heç birini tanımıram. Yəni, nə Talih bəyə hə demişəm, nə Aslan bəyə. Yəni, mən xanımın özünə dedim ki, gəlsin, yəni burada danışaq və hər şeyi son qoyaq. Əlbəttə. Yəni mən burada, mən dedim ki, mən 3 gündə, yəni bəlkə Tərənə xanıma da söyləmişdim ki, mən 3 gündə stres keçirdirəm bu söhbətlərə görə, xanımın mənə zəng elədiyinə görə. 5-ci günü... O da Zahir mənim talih eləyibdir ki, talih mənə dedi ki, istəyirsənsə xəttə qoşum, yəni mən qızından danışıram. Yəni inanasan da, bəlkə mən sana alladım elə, xanımın adından. Birinci şübhə yarandı açıq, heç kəsə şübhəsiz yanaşmır. Heç bir fikirdə. Qoşandan sonraki danışdılar. Bəli, qoşandan sonra mənlə, birinci növbədə mənlə danışıq oldu. Yəni xanım dedi ki, bəli, biz bir-birimizlə danışırıq. Xanımın o sözündən başa düşdüm ki, tam qərarı vəziyyətdə danışmırdı. Yəni mən özlüyümdə bunu belə düşündüm. Amma yenə də deyirəm, Talih, indi burada bir şey istəyəcəm. Xanım mənə dəvət edib gəlmişəm. Mən anam əlaqə qurandan sonra danışmışam. Yenə deyirəm. Xanımın özündən asılıdır. Məni dəvət edib, mən heç kəsə sayıqsızlıq eləməmişəm, ölməsizliyi eləməmişəm, durub gəlmişəm və biz bilirsiniz ki, yəni rayonda yaşadım. Mən işinə əlaqədar Bakıda qalıram. Yəni Bakıda da yaşayacam. Hüseynin fikri nə idi? Nəzrin xanım əgər bilirdisə, Talih bəy Nəzrin xanıma evliliyi mövzusundan bağlı zəng vurursa, ikinci zəng də deyər ki, qoşma məni. Mən adam dəvət eləmişəm, gələcəm. Düzdür. Mən yenə də deyirəm, mən heç birinə o qədər də güvənmədim. Burada səhv ancaq, nə deyirsin ona? Nəzrin xanımla Talih bəy dedi. Talih bəy münasibəti olan insana, niyə görək sən bir münasibətin varsa, dostluq edirsən, qardaşlıq edirsən sən? Onun üçün Talih bəy xanımın niyə növrəsini tapırsan ki? Münasibətimiz var, burada tanışıq. Adam münasibəti olan insana elə hərək edir. Bu veriliş, yəni, verilişə gələndə. Amma sadəcə olaraq ona ayrılıcıda hörmətim var. Yenə də var, ən azından o da... Düz bilib onu söylədim ki, mən onu bildirməyə də bilərdim. Nəzrin xanıma deyərdim ki, Nəzrin, heç kəs bilməsin, biz danışırıq. Biz özümüz etiraf elədik ki, Tərənə xanım işçilərə zəng elədik ki, mən Talih bəyə dedim ki, zəng eləyib. Xanım, mən dəvət eləyib, sonra mən gəlir. O müəyyən bir nüansdan, dəvət eləyibdir, dəvətsiz biz bura gəlməmişik. Gəlmişsiniz, xoş gəlmişsiniz. Zahar mənim, dəvətsiz gəlmişik biz Sən kimsən ki, səni görməyə gəlməmişəm. Ail-mal deyiləm sənə. Başa düşdün? Mənim uşağımın talihinə mane olma. Ola da bilməzsən heç zaman. Onu bildinən. Kimlərə güvənirsənsə, biz Allahımıza güvənirik. Mənim balamın Allahdan başqa, Zahar müəllimdən başqa, burada oturan, dəstək verən, yaxşı insanlardan başqa heç kəsimiz yoxdur. Zahar müəllim. Başa düşdün məni? Bir şey etiraf eləmək istəyirəm. Başa düşdün məni? Zahar müəllimdən söz demək istəyirəm. Nəzrin xanımı çox qınamaq olmaz o söhbətdə. Əgər o desəydi ki, mən Aslan gəlməsin, mən Talih qalsın, jü avtomatiski burada nə bir söhbət yaranırdı ki, Talihə hə deyir. Bunun hal-hazırda beynində fikirlər qarışıb. Heç kimə hə demək istəmir. Başa düşürüz yəni. Məcburiyyət qarşısında Aslanı da çağırıb ki, hörmətsizlik olmasın. Gəlsin, burada söhbət olsun. Bəli, burada bir, yəni, qəbahət bir şey yoxdur. Mən Talihin qərarsızlığına və atdığı adıma qərbə baxıram. Talihin bircə dənə orada səhvi ondan ibarət olub ki, dördüncü günü axşam deməli idi ki,
Çünkü deməli ki, mən bu özünü daha üstün sayırdı. Fikirləşirdi ki, xanım ona münasibətindən, danışığından sonra ən azı bax bu 20 dəqiqədə Sevinç xanım, bu 20 dəqiqə imkan oldu. Aslan qapıdan içəri girənə qədər imkan oldu ki, dursun, atlansın meydana. Hətta bütün kadrları geri çevirib baxa bilərsiniz. Nəzrin dəfələrlə onun gözünün içinə baxdı. Dəfələrlə gözünün içinə baxdı ki, o bəlkə qalxacaq, nəsə deyəcək ki, heç olmasa Aslan qapıdan içəri. Səhv deyirəmsə denə səhv deyirsən. Mən o baxışı bilirəm. O onun gözünə baxdı ki, bəlkə bir tərpən də, bir reaksiya bildir də, bir addım at da. Niyə hər şeyi mənim çiynimə qoyursan ki? Qoy Nəzrin qərar versin. O da gəlsin, mən də gəlim, qoy qərar versin. Bilirsiniz niyə? Yaxşı elədirsə... Yo, cəsarət məsələsi deyil. Sadəcə adam o qarşısındakı adamdan onu görmədi. Axı adam danışırdı, adam qarşısındakı xanımdan gözləyirdi ki, o desin ki, mən bu zəngi qəbul etmirəm, bununlayam. O da görür ki, ona qarşı qeyri ciddidir, o da ona elə yanaşır. Fikirləşirdi, bu necə alınacaq? Atmadığın addımla Nəzrini milyonlarla insana çox pis tanıttın. Ki, hörmətsizlik eləyən adamdır. Sən ən az o reaksiyanı bildirsəydin, ayağa qalxsaydın, o gül də içəri girməyəcəkdi. O adam da içəri girərdi sadəcə olaraq hörmət xatirinə. İndi mən bilmirəm, mən sualı kimə verməliyəm? Yəni, qərarı kim deməlidir burada? Məncə birinci Talih talib olmalıdır, ondan sonra seçim eləməlidir. Hələ də talib olmayıb. Mən Aslanı, Zahar müəllim deyəndə mən Aslanı bilmədim talib kimi gəlir. Mən dedim, məsələni aydınlaşdırmağa gəlir. Qardaş, sən məsələni aydınlaşdırmısan, özün problemi yaradandan sonra. Sən problemi yaratmısan, sonra məsələ aydınlaşdırırsan. Əvvəla sənə qədər Aslanı biz nəzərinə niyə göstəririk ki? Aslan nəyə görə videosu göstərilirdi? Aslanın anası Efrə niyə qoşulmuşdu? Sən də buradaydın, eşidirdin. Elə də elə deyil. Aslan nəyə görə bunların hamısı baş vermişdi? Elə deyil Arzu, burada hamımız bunu işidirdik ki, Aslanın videosunu niyə göstərdik və mən də tərif elədim, dedim, dəyərli oğlandı. Hətta çıxdım arxada Nəzrinin anasına da dedim ki, anam, dəyərli bir insandı ya, bunu qiymətləndirmək lazımdır, dedim. Bəli, bəli. Yəni, biz burada bundan danışırdıq da, Aslan bura niyə gəldiyini, görürsən Aslan bura niyə gəldiyini? Anası da dəvət eləyib, Nəzrin xanım da dəvət eləyib, gəlmişik. Biz elə belə üzr istəyirəm, ifadəmə görə çox üzr istəyirəm hamınızdan, Zahar müəllim. Biz özümüzü ortalığa toy toxlusu deyilik ataq. Başa düşdün, dəvət olunub gəlmişik biz bura. Mən Nəzrinə bilsən nə demək istəyirəm, elə Aslanı tanısan yaxşıdır. Taliyə yaraşdırmıram səni. Bugünkü günü cəsarətə çıxıb özü talib düşə bilmirsə, elə Aslanı tanısan daha da gözəl olar. Məncə onların bir fikirlərini öyrən. Öyrən, nə qədər gec deyil, bu adamların fikirlərini öyrən. Çox sağ ol, Arzu qızım. Allah sənə razı olsun. Sonra kim nə düşünür? Zahar bəy, əvvəlcə axşamın xeyir. Talib deyir ki... Kimi tanısın? Yox, mən onu Aslanı tanısın. Aslanı tanısın. Ona görə ki, Taliyə görə mən utandım, Allah xan olsun. Utandın Taliyə? Bəli, həlbət onun yeri deyildi. Onun anasına görə, Aslanına görə o hərəkət eləməyə görə ki, mən valla ona görə utandım. Mikrofonu ver Taliyə. Canınız xeyir. Bir dəqiqə. Orada heç bir pis hərəkət olmayıb. Sadəcə mən Aslana zəng eləyib, demişəm ki, belə bir mövzu var. Orada heç bir pis hərəkət olmayıb. Zahar müəllim, o birinci sizə deməli idi. Sən nədən arxayın deyildin? Sənin siyasətin olsaydı, sənin bicliyin olsaydı, ağlın, düşüncən ora qədər olsaydı ki, taktikan olsaydı, sən nədən arxayın deyildin? Sənin əgər nəzrindən belin bağlıydısa, Aslan gələcəkdi, Nəzrin ona yox deyəcəkdi, sonra siz burada talim çıxacaqdınız. Mən onu istəmirdim. Aslanın özünə də demişəm, demişəm Aslan. Yox, onu niyə deyirdin ki? Özünə əmin olub oturardı. Zahar müəllim, sən kimsən ki, Aslana deyirsən, gəlmə demişəm. Üzr istəyirəm, çox xahiş edirəm. Siz məsələni niyə o qədər... Siz Zahar müəllimdir. Yox, maraqlıdır ki, sən niyə özünə bu qədər əmin deyilsən ki, birdən başqa adam gələr, Nəzrin Aslanı görər, ona hə deyər. Yox, elə bir söhbət yoxdur. Mən Aslana... Söhbət ondan gedir ki, Tali bir bəy olaraq Aslana hörmət mənasında deyib ki, biz bu insanın danışırıq. Qurban sənə. Nə olsun deyib ki? Başına dönərim. Xeyr, Zahar müəllim, o hörmət mənası deyil. Mən necə, əsəb keçirirəm, mi mən? Niyə əsəb keçirdin? Ayıb olsun sənə Talib, çox ayıb olsun. Yox, ayıb olası heç bir hərəkət eləmirəm. Mən sənlə telefonda necə danışdım? Bir dəqiqə. Necə danışdım mən sənə? Bu ayda qulaq asıram, kilim bildirib. Burada xoşa gələn heç bir şey yoxdur.
Sən özəyə haqq qazandırıb eləməmirəm. Burada hər şey bəllidir. Bu adam onu dəvət eləyib. O xanım sən burada gözdən saldın. Amma mən yenə bir dəqiqə. Xanıma hörmətini... Ay xanım, xanım bir dəqiqə. İnsan heç qan... Bir dəqiqə, siz hər şeyi düzü qoşubsunuz arazda. Hər şey bəllidir. Bildin eləyib, bəllidir. Bir yaxşı mənada belə deyim ki, pis mənada əslində bir oyun oynayıbsınız burada. Onu bu adamı dəvət eləyib, qoy sonuna çatsın. Bir etik qaydalar var, sən necə ona əməl eləyəmirsən? Necə cavan oğlansan sən? Bu adam ona talib çıxıb, gəlib. Əxlaqlı mədəni bir oğlandır. Sən özə burada haqq qazandırıb beləmə. Burada haqq qazandırılası bizim milli adət ənənəmiz var. Burada başa düşən bir dənə könül xanım. Bəli, bizim milli adət ənənəmiz var. Bir adam birinə talib çıxanda, birinə bir etik gedəndə, da bundan sonra bunu gözləyirlər. Belə şey addımak bunlar. Heç də yoxşa bıraq sən. Mən çox özür istəyirəm, Kəmal Adın müəllim. Oturmuşsan burada, qız burada, sən burada. Buraya da yaxınlaşmaya dönən ki, qardaş bir dənə gözlə, mən bu qızdan xoşum. Nəyə göz deyirsiniz? İcazə ver, tanıyaq bir-birimizi. Mən bu qızı ora dəvət, nə qədər olub belə? Azər, qız içəri girəndə Azər qalxdı ayağa dedi ki, mən bu adama qismət çıxmaq istəyirəm. Və yaxud da ki, necə olub da burada bu situasiyalar ki, məsələn, Əlinin özünün burada talib çıxdığı olub, Xalidin özünün, Arzunun özünün dəfələrlə, elə, məsələn, Xalidə dəstək çıxdığı olubdur, talib çıxdığı olubdur. Burada sən iki dənə məqam var. Ya sən çox qayist insansan, yəni ki, belə yekəxanalığın var da, qoy görə, məsələn, ondan sonra. Əgər o deyilsə, əgər o... Siz bura gələnlər narahatsınız. Bir yerdə baxırdınız. Düzdür, düzdür. Sənə diqqət edirdim. Mən burada günahı ancaq nəzrimdə görürəm. Narahat idi. Bizə soruşdum ki, reklam arası niyə narahatsan? Narahatsan ona ki, düz eləmirsən. Elə mən sual verdim ki, Kəmal Adın müəllim. Sən çağırdın, xanım soruşdu. Mən səhv eləməmişəm. Mən də səhv eləyirsən. Nəzir, ay nəzir. O boyda anası gəlir bura. O gəlir bura, ayağına durmursan, etirazlıq edirsən. Bir dənə sən sual verirəm. Sən bir oğlanla telefonla danışırsan, digər oğlanı talib kimi bura dəvət eləyirsən. Biz o vaxtda telefonla danışmırdıq. Sadəcə mən burada tanıyırdım. Nəzir, nə dedin, sual verirəm. Nəzirin, ay nəzirin. O qadın, deyə bizə də qır. Qadın girdi içəri. Aranızda nə olmuşdu ki, onu ayağa qalxmadın? Nə qədər öftü sən? Yox, bircə dəqiqə, bircə dəqiqə. 60-70 yaşında bir nəfərə sual verirlər ki, Sevinç xanım, əgər geriyə yürümək qabiliyyəti versəydilər sənə, kimin dalınca qaçardı, deyir anamın. Anamın. Mənim heç nə yoxşamadı sən. Mən dedim, görən aranızda nə olub ki, siz ona... Reaksiya verməyin. Mən uşaqların heç birində günah görməyəm. Burada bir dənə günahkar varsa, o da Nəzrin xanımdır. Niyə? Mən niyəsini izah edirəm. Niyə talih günahkar deyil ki? Zavr, icazə ver bir dənə. Nəzrin xanımı günahkar lazım. Mən əgər bir oğlanla danışıramsa, münasibət qurmağa çalış... Mən icazə verməsəm, talih mənə zəyin vura bilməz. Mən icazə vermişəm ki, talih mənə zəyin vurur. Talih mənim nömrəmi tapır, talih mənimlə əlaqə yaram. Talih, sanki danışıb, sən aslan sənə zəyin vurur ki, mən sənə aslan bilə bilməzdi ki, onun talihlə danışır. Mən dedim, bildi də. Burada ağlamalı bir şey yoxdur da, yəni həqiqətən yoxdur burada. Xoşa gəlməyəm, bir şey baş verir. Bir şey deyim də. Talih, talih. Ayma, sən niyə ağlayırsan? Nəzir xanım, sözüm sizədir. Niyə ağlayırsınız? Əgər talihin sənin nömrəni bilirdinsə, ürəyində heç nə yox idisə, sən ona ad boy da verə bilərdin. Deyərdin, gəl zarın verişə. Yox, sənin ürəyində də var ki. Gəl zarın, biri sənin də var, zarın əlin buradadır. Yox, belə deyək də, sizin hamımızın burada, bir-birimizdə nömrəviz var da. Bəlkə düzdürmə nömrə var, bəlkə. Var, mən kişilərə verirəm, qadınlarla danışıram. Arzu xanım, biz zəng elədik, bildirdik ki, belə bir mövzu var. Hamısını açıqlamışıq. Gəl zəng eləyibsən da, ay, talib. Zəng eləməmişəm, məlum, gəl zəng. Mən bir dənə xahiş edirəm. O adım atılmışdır, bir üzvürlər. Çox xahiş edirəm, xanım oraya nömrə qoyub. İndi nə ilə bağlı qoyub, özü bilər. Mən indi özümü qorumalıyam da, mən götürüm o nömrəsi, hər bir or qoyulan nömrə yığmalıyam. Nömrə qoymamışdım birincisi. Üzr istəyirəm, çox xahiş edirəm. Deyirəm də, TikTokda yazdı mənə, mən də dedim ki, bir dost kimi, dedi ki, hamının nömrəsi bir-birində var. Bəlkə düzdürmürəm Zahar bəy. Mən də verdim nömrəni ki, buyur, yəni nə sualın varsa ver. Daha sonra o mənə dedi ki, mən sizə talib çıxmaq istəyirəm. Dedim, gedərik efirə, deyərsən orada, ifs yox, qutardı, getdi. Mən onda əmin də deyildim əslində. Bəs yaxşı, bəs yaxşı. Bəli, bəli, mən burada Kəmaləddin müəllimdən tam razıyam. Mən ona əmin deyildim, o deməmişdi axı mənə. Bir əlində iki qapı tutursan. Yox, o mənə deməmişdi. Başqa da var bunun. Bəli.
O mənə deməmişdi tayla çıxacağım. Sonradan dedi. Fikrimi çatdırım. Bunu orada dəvət edirsən, bununla burada danışırsan. Yox, şey deyil. Çox xahiş edirəm. Axı, situasiya belə deyil. Biz hər şeyi nəzrinin boynuna qoya bilmərik. Bu situasiya düzgün deyil, Talih tərəfdən. Azər bəy, bir də özün Talih bilə-bilə ki, onun ünsiyyət saxladığı, söhbət elədiyi, danışdığı, ünsiyyətdə olduğu bir, burada münasibəti yarandığı bir dost, bir qardaş, bir belə tanış. Bu adama gəlirsə, mən niyə bu qızın nömrəsini götürürəm? Sonra da kəsmişəm mən. Ondan bir gün yenə də hörmətim var, amma sadəcə olaraq sonra dedim ki, hansı bir gün baba Talih? Belə bir şey var. Talih, dördüncü gün burada, dördüncü gün burada Aslanın biz görüntüsünü ilk dəfə idi, Aslanın görüntüsünü göstərmişik. Sən də beşinci sən də beşinci gün zəng eləmisən. Niyə zəng vururdun? Aslana? Qıza? Sən bilirdin ki, ay qardaş, sənə neçənci gün zəng vurur bu adam? TikTok'da neçinci yazmışdı. Gün? Üçüncü gün axşam. Yox, mən buradan çıxandan sonra, mən buradan dördüncü çıxandan sonra. Üçüncü sən gördün. Üçüncü gün ola bilməz, bu. Üçüncü gün veriliş olmadı. Qardaş, verilişdə yox, dördüncü gün veriliş olubdu. Sən, bir saniyə, aydınlaşdıracaq da, bir saniyə. Yox, üçüncü gün biz danışanda, sadəcə salam, sağ ol, necəsən, nə var, nə, mən dedim ki, əslində nömrəni demirdim, dedi ki, burada hamının nömrəsi, dost kimi, hamıda bağlı. Amma o sənə bu taliblə bağlı dördüncü gün dedi də. Yəni, üçüncü gün demişdi, mən onu şey eləmədim, ciddi qəbul eləmədim, dedim, bəlkə zarafat edir. Yəni, özündən də soruşa bilərsiniz. Bəli, bəli. Daha sonra mən efirə gələndə istədim danışım, sonra burada bəzi problemlər oldu. Elə, Zahar müəllim, bir dəqiq olar, çox xahiş edirəm. Şey Nəzrə xanım, üzr istəyirəm, bir dəqiqə mənə qulaq asın. Sənə dedi ki, danışmağını dedi. Yəni, sənə Talih indi dediyin sözü bir də təkrar elə, xahiş edirəm. İndi dediyin Zahar müəllimə dediyin sözü bir də təkrar elə deyin. Yəni... Anam, baxın, sən deyirsən ki, İndi dediyin, sən deyirsən zarafatla. Amma onun yox, dediyin, mən ciddi qəbul eləmədim. Onun dediyində soruş da. O telefonda mənə dedikləri. Telefonda mənə dedikləri. O necə düzgündür? Sən nə bilirdin ki, üçüncü günlər, nə bilirdin ki, dördüncü günlər Aslan... Zahar müəllim, niyə Aslanın görüntüsünü göstərəndə mənə reklam arası demədi? Bəli, bəli, bax onu demək istəyirəm Zahar müəllim. Demədi ki, qardaş, saxlayın onu. Bəli, bəli. Mən bir dənə Talihdən sözün üstünə gəldi Zahar müəllim. Bir dənə özür istəyirəm, xahiş edirəm. Talih. Sən dördüncü gün çıxmalıydın Talih. Bəli, burada nəzirinin nə var ki, deyirik, nəzirinin heç nə yoxdur. Nəzirini, birinci nəzirin üçüncü gün onun dediklərini zarafat kimi qəbul edibdir. Başa düşünün ki, bu ciddi yoxdur, demək istəyirəm, Zahar müəllim. Dördüncü gündə, əgər nəzirin ciddi qəbul edəsəydi, nəzirin ən azı mənə deyərdi ki, Talih mənə qismət çıxıbdır, mən ona razılıq vermək istəyirəm. Bəli, Zahar müəllim, qurban olum sizə, özür istəyirəm, həmən... Və nəzirinin ən azı mən mimikalarına, baxışından bir saniyədə olsa hiss eləyirəm ki, o nəyə razıdır, nəyə narazıdır. Nəzrin isə dördüncü gün burada gülərəkdən, biz Aslanı göstərəndə gülə-gülə dəvət elədi ki, gəlsin. Çünki Talihə əmin deyilik. Çünki Zahar müəllim, mən həməşə hamıya yenə edirəm, üzr istəyirəm, hörmətlə yanaşmışam və bu verilişin də qaydalarında, qanununda çox gözəl bilirəm. Amma sadəcə olaraq, yəni Talih yenə deyirəm, sənə həqiqətən hörmətim var. Dost yana, bir qardaş yana. Qardaşım kimi sənə hörmət qoyuram. Bugündən sonra heç nə yox. Hörmət yox. Xeyr. Xeyr. Qoyun uşaqları sənə ağlarında həll eləsin. Allah sənə də xoşbəxt eləsin. Məni də cəmi burada oturan bütün subaylar da. Hamını Allah xoşbəxt eləsin. Və burada yenə də qərar Nərgiz xanımındır. Nəzrin xanımındır. Və istəyirəm ki, xeyr, mən Nəzrin xanımını çox gözəl, bayaqdan mənə gözləmə otağında gözləyirəm. Və indi efir gedə-gedə baxdım. Gördüm, həqiqətən çox həyəcanlıdır, əsəb stres altındadır. Nəsə bir insanlıq da hamımızın başına gəlir o şey ki, bir şey qoyuruq beynimizə, onu o qədər fikirləşirik ki, o istəsəməz insana pis təsir edir. Həm psixoloji cəhətdən, həm də ki, mənəvi cəhətdən adama pis təsir edir. İçəri girməkdə də, misal üçün, mənim də anamdır. Bütün, adicə, anam indicə burada bir cəhəmi ağlayır, gözünün yaşını yəni düşür də. Mən yoldan keçən bir insan, yəni bir hansısa bir anam, bacım olsun, ağlayanda göz yaşın yanıcı. Mən ona tanıdım, tanımadım. Yaxınlaşıb soruşuram. Bəlkə nəyəsə ehtiyacı var, bəlkə nədənsə çətinlik çəkir. Mən bunu eləyirəm. Cibimdə 1 manatım da olsa ona yaxınlaşıram. Gəl belə eləyəyim. Aslan işləyirsən. Bəli. Aylıq qazancın nə qədərdir? Aylıq qazancım
500 aralığında da təzə düzəlmişəm. Mən belə yəni əlim sənədim var. Əvvəlindən də bura gələndə də bildirmişdim. Yəni sənətkarım, ustayam. Dev də işim olur. Yəni kənarda da işlərim kənardan olur. Da işlərim olur. Bəli. Amma daimi işim də var. Aylıq gəlirim. Yəni 520 manat belə də təqaüd alıram. Bakıda yaşayırsan? Bəli. Öz evim var. Prezident təqaüdü. Bəli, bəli. Öz evim var mı? Öz evim şəxsi olaraq bəli rayondadır. Yəni Bakıda yoxdur, amma inşallah planlaşdırıram. Sizin uğrunda planlaşdırırsan ki Bakıda bəli. Qazi deyil, iştirakçıdır, döyüşçüdür. Bəli, bəli. Füzuli Şuşaya gedir. Aydındır, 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 aydındır. Anam, siz narahat olmayın, başına dön. Eyni status Talihdə də var. Bəli. Talihdə bəli, bəli. Savaşçı olubdur, döyüşdə iştirak eləyibdir və bugün buradadır. Talihin aylıq qazancı, məvacibi, dolanışığı nədir? Yəni məndə dövlətçi deyil, elə aslandaşım, yəni stabil olmur gəlir. Yəni normal bir ailəni saxlayacaq qədər, yəni daimi indi hal-hazırda verilişə gəlib getdiyimə görə məsələn işimlə olmuram, ancaq ki belə yəni harda yaşayacaqsan? Evlənsən harda yaşayacaqsan? Evlənsəm inşallah ki, yəni əvvəldən də fikrim olub ki, şəhərdə. Yəni şəxsi evim yoxdur, inşallah. Yəni aha. Nə edəcəksən? Məsələn, evi necə əldə edəcəksən? Maraqlıdır. Mən çalışacağam, ya hamı necə məndə? Kirayə qalacaqsınız. Bəli, bəli. Kirayə qalacaqsan. Bəli, sənin aylıq qazancın o kirayəni, ailəni, hər şeyi öhdəsinə gələ biləcək. Bəli. Real danışaq da. Bəli, bəli, bəli. Yoxsa bu gün biz kimin ürəyini fəth eləməkdən ötürü danışmayaq? Real danışaq. Bəli, bəli. Sənin valideynlər razıdır sənin ailə qurub Bakıda yaşamağa? Anam da razıdır. Danışmışam özü ilə Nəzrin xanım acım hamısını bilir. Onu da bilir. Şəhər tema. Siz danışıb qurtarıbsınız hər şey. Mən onu deyirəm. Anama mən danışmışam ki, belə bir mövzu var. Hətta mənə dedi ki, Nəzrin xanımın anası da özü də anamla danışıbdır. Xeyr, yo yo yo. İştirakçılar Talehi haqlı bilirmi? Kim haqlı bilirsə əlin qaldırsın. Haqlıdır. Bəlkə başqa cür deyib. Yox, haqlı bilənlər. Yo yo, haqlıdır. Danışmayıblar axı. Məncə Talih düz eləmədi şeyə qarşı, nədir? Aslana qarşı düz eləmədi. Ondan sonra sən nömrəni verdin. Nurlan mənim anamla danışmır. Mən düz. Yəni konkret Talih cəsarətsizliyi elədi. Bu bir, ikinci stəki xanımın ürəyi məncə Talihdədir. Yəni Aslan bəyə deyərdim ki, hörmətsiz kim oldu? Yəni anasına qarşı, özünə qarşı. Mən vallahi nə bilim, düz olmadı da bu iş. Mən o mənada demədim. Yox. Sən məni düzgün başa düşmədin. Sən məni başa düşmədin qardaşım. Yəni mən sənə demək istəyirəm ki, mən orada olsaydım qalxardım oradan. Aslan da xətrini istəyirəm Talehində. Yəni Talih başladı incimə studiyamıza gəlmək istəyir. Nə bilim vallahi. Özü istəyir. Özü istəyir və gəlmək istəyir studiyamıza. Gəlsin zəhmət olmasa. Qısa bir aradan sonra buradayıq. Ana da gəlsin studiyamıza. Davam edirik. Aslanı eşitmək istəyirəm. Aslan, buyur. Var məndim. Mən bu sözü bəlkə də deyərəm, kimsə mənə başqa cür başa düşər. İstər efir arxasında, efirdə bizə baxanlar, milyonlar baxır bizə. Mənim həyatı boyu, yəni ürəyimdə, yəni bura mən gəlişimdə, yəni birinci gəlişimdə, yəni zəng elədim, özüm zəng elədim, özüm danışdım, dəvət elədiniz, gəldim. Və mən indiyə kimi heç kəsi, yəni qəlbimdə istəməmişəm. Ya mən bu ilk yəni burada oturmağım sizin sayənizdə. Yəni ilk yəni həyatımda yəni 27 yaşım var. Yəni qanıb dərk edəndən, xidmətimi başa vurub gələndən sonra bilmişəm məsələn ailə nədir, ailə qurmaq nədir. Yəni bunu mən böyüklərimdən öyrənmişəm. Ətrafımdan öyrənmişəm. Yəni ilk dəfə idi ki bir ürəyinə yatan bir insan. İlk dəfə idi ki, bəli, mənim ilk dəfə idi ki, yəni gəldim mən burada əyləşdim. Bura dəfələrlə gəlmişəm, getmişəm. Nişan mərasimində də olmuşam. Və mən istəmirəm ki, yəni necə deyim, mən deyə məcbur da kiməsə hədizlənmərəm özüm. Amma sadəcə olaraq bura məni Nəzrin xanım dəvət elədi. Və Nəzrin xanım mənim anamla da efir vasitəsilə də danışıbdır da. Sadəcə olaraq mən yenə də deyirəm ki, bu mövzunun axırına qədər, yəni qəti qərarı gedəcəm. Tam nöqtəsinə qədər. Tam nöqtəsinə qədər və bunu bütün milyonlar da baxacaq, milyonlar da görəcək. Yəni mən o açığı mən İnternet səhifələrini bir dənə WhatsApp-dan başqa o da ki bir müddətdir işlətmirdim işinə əlaqədar. Nəzrinin anası gəlir studiyamıza, gəlsin. Gəl içəri.
hesablayıram. Ham mənim kızımın üstüne düşməkdə düzgün deyil. Mənim kızıma zəng gəldi. Götürdü, gördü ki talihdir. Mən aldım telefonu əlindən, dedim danışmaq olmaz. Mən bunu xəbərdarlıq da elədim, Təranə xanıma da dedim. Bəli. Gülbəndə də dedim, dedim ki, ki zəng gəlib mənim kızıma. Bu oğlanın anası sonra mənə bizə zəng vurdu, kızım götürdü. Mən kız danışandan sonra mən aldım əlinə. Bu xanım, mən heç nə deyə bilmərəm. No, elə danışırdınız ki, xanım, siz mənim uşağımı günahlandırırdınız. Siz deyirsiniz ki, mən onun şəkli ilə yatıram, mən onu dururam, mən onu belə tanıyıram. Qızım belə, qızım, mənim qızım sizi hələ tanımır. Nə oğlanı tanıyır, nə də talihi tanıyır. Heç birinə də nə hə deyib, nə yox deyib. Heç birini də tanımır, Zahir mənim. Özünüz bilirsiniz ki, mənlə gedir, mənlə gəlir. Mən uşağımı böyütməmişəm ki, belə artıq sözlər eşitsin də. Bəli, gör nə gözəl, amma əslində gör nə gözəl söz deyibdi ki, mən sənin qızını çox istəyirəm, şəkili belə falan. Yəni burada böyük saygıdan söhbət edir. Burada ürək məsələ. Deyir Nəzrinə ki, mən talihin səsini yazmam, o bizə aid deyil. Mən dedim ki, lazımdır. Yox, bizə zəng lazımdır. Həm də ki... Çünki talih efirdən kənar bu işi görür. O münasibətlə yəni, o nəzərdən deyil. Yox, mən də ona dedim ki, biz gedirik. Onu da biz zəng eləyib bildirmişik. Bəli, bu düzgün deyil. Biz də qoymadıq da, dedim ki, olmaz. Bu da hansı bir insan o hərəkət edir? Zəng eləyib demişdik, efir olmadığına görə nömrələr var işte. Zəng eləyib bildirmişik bu arada, məlumat vermişik. Bizdən zahir müəllim, burada böyüklər var. Bəs talih, mənə maraqlıdır, sənin anan niyə yoxdur burada? Əgər fikrin ciddidirsə, babam yox, baba Zahir müəllim, Zahir müəllim. Valideynlərin anan deyir. Bir saniyə üzr istəyirəm. Bir saniyə anam. Sənin valideynin ümumiyyətlə heç bir çəkilişə də razı olmadı. Danışmaq da istəmədi. Heç bir kadrlara da düşmək istəmədi. Amma bu gün məsələn Aslanın anası burdadır. Danışır. Onu da söhbət eləyir. 10 dəfə boynunu qucaqladı, üzündən öpdü. Biz hardan bilə bilərik ki, sənin anan bu işlərə doğrudan da içdən razıdır yoxsa razı deyil? Zəng eləyə bilər. Ən azı, yox, niyə gəlmir ki? Baba xəstədir, babaya baxaq. Yox, baba xəstədir, gəlmir, amma biz dedik ki, gedir orada çəkiliş eləyək, qəti qadağan qoydu ki, bura gəlmək olmaz, çəkiliş eləmək olmaz. Ceyran xanımın da, Ceyran xanımın qızı da xəstədir, evdə xəstəsini qoyub gəlibdir, yataqda yatır, qoyub gəlibdir rayondan bura. Yəni, burada nə var ki? Yəni, sənin valideynin ən azı mən, anam, baxın, diqqətli olun belə şeylərdə. Kiminsə, kiməsə könlü quşu qona bilər, söhbət ondan getmir. Amma reallıq başqa bir şeydir. Mən yenə deyirəm, mənim üçün talih də, aslan da, hamısı eynidir. Eyni baxıram hər birinizə. Ancaq reallıq başqadır, qızım. Tanı bu insanları. Qərar vermə qəfil. Qəfil qərar vermə. Mənim qızımın səhvi olub. Mən telefonda elə bir söz deməmişəm axı. Heç bir səhvi olmayıb sənin qızının. Heç bir dənə də. Mənə görə Nəzrinin heç bir səhvi yoxdur. Zahir müəllim, çox xahiş edirəm. Səhv burada hərəkət eləyən talihdir. Zahir müəllim, qurban olun sənə. Nə olar, xahiş edirəm. Niyə səhv deyim? Niyə səhv? Qızım, ver orada mikrofonu, sən... Səhv niyə deyirəm? Çünki sən ürəyinin hökmü ilə hərəkət eləməmisən, ağlından hərəkət eləmisən, düşüncə ilə, taktikalarla hərəkət eləmisən, sən səhvsən ona görə ki, hətta bir gün qabaqda Aslanın məsələsi çıxmamışdan qabaqda sən əgər talib idinsə, sən onu deməli idin. Sən bugün buradakı bu situasiyanı yaratmamalıydın. Sən. Səhv ona görə sənsən. Duyğuna görə, hörmətinə görə, istəyinə görə heç kim səhv ola bilməz. Kimsə nəyisə istəyirsə, sevirsə, kimisə istəyirsə, sevirsə, ona heç kim səhvsən deyə bilməz. Mən şəxsən deyə bilmərəm. Hisslərə görə heç kim, heç kimə səhv deyə bilməz. Ancaq elədiyin hərəkətə görə. Çünki sən bir gün qabaqdan əgər əmin idinsə özünə, meydana çıxıb deməli idin ki, aslanı, o birisini, nə bilim, şiri, pələngi qoşmayın bura. Talih var burada. Sən bunu demədin. Səhərsi günü xanım, əgər yenə də səndən əmin olsaydı, o gülə-gülə aslanı bura dəvət eləməzdi. Əmin idisə, niyə aslanı dəvət eləyirdi? Reklam arası mən çıxıram. Siz ki, bir-birinizin gözünə baxırsınız. Ən azı burada deyə bilərdin ki, gəlməsin aslan. Gəlməsin, çağırma. Sən Aslanın bura dəvət olunmasında, Nəzrini bu situasiyaya salmaqda düşüncən nə idi? Mənə maraqlıdır. Reklam mı qazanmaq istəyirdin özünə? PR mı qazanmaq istəyirdin özünə? Özünü diqqət mərkəzində mi saxlamaq istəyirdin? Mən bunun başqa yolunu bilmirəm. Bunun adını mən başqa cürə bilmirəm. Çünki yenə deyirəm, burada insan taleyindən söhbət gedirsə, sən bütün hallarda gərək ya kənarda durardın, gözləyərdin gözləmə mövqeyində ki,
gözləyəcəm, baxacağım, görək nə olur bu məsələnin axırı. Yox elə qabağa düşmək istəyirsənsə elə 3-cü gün qabağa düşərdin də. Niyə düşmədin? Niyə demədin? Bir də özür istəyirəm Zahir müəllim. Həmən sujeti onlar üçün verəsiz, çox xahiş edirəm. Həmən günü Nəzrin xanıma da, anadan da çox xahiş edirəm. Mən dediyim sözü qoyub başqa söz deməyin. Mən nə demişəm, sözümün ağasıyam, sözümün yəsiyam. Mən o qızı öz qızımdan artıq, aslanımdan artıq istəmişəm. Baxmışam, görmüşəm, demişik də. Zahir müəllim verdiyinə həmən sujeti. Ona da qız çıxmışdı, Cavad bəy Gəncədən. Bəlkə səhv deyirəm, bəli. Buradakılar desin, ana səhv deyirsən. Talib çıxdı, danışdılar. Ondan sonra mən Aslanla danışdım həmən momentdə. Aslan salamlaşdı, ana necəsiz, nə var, nə yox? Dedim, sağlığın, haradasın, səs küləkli gəlirdi. Dedi, ana az qalıb, zavoda çatıram. Nə sözüm var, tez deyicinə qurban olum. Girəcəm səhəri, telefon alınacaq əlimdən. Mən də dedim, Aslan, telefon... Bu həmin günüdür, baxmısan, dördüncü günüdür, hə? Həmən sujeti verin. Onda sənə də qısılmışdı. Talihə də. Buyursun, gəlsin. Nəzirin xanımla da mən dedim, sizə zəng eləmişəm. Həmən sujeti xahiş edirəm. Cavad bəy, deyir, efirdə gedir xahiş o. Xahiş edirəm. Elə o efirdə gedir. Çox xahiş edirəm. Beyləqandan Günel xanım zəhv vurmuşdu və o Talih üçün. İstəyirdi sən. Talih də onu dəvət eləmişdi. Əgər Talih, bu üçüncü gün sən Nəzirinə... Bəli. Bir saniyə. Üçüncü gün Nəzirinə sən bu sözü demişdinsə, sən niyə Talih qəbul eləyirdin? Çünki onsuz da bir insan. Nə? Bilirdim onsuz da gəlməyəcək. Nə bilirdin gəlməyəcək? O danışığından mən orada da bildim. Xeyr, gəlməsən, uşaq oyuncaq oynamayaq da Talih. Kim inanır bu səmmiyyətə? Xeyr, sən gərə birinci bilirdim gəlməyəcək nədir. Adamın bir adama burada fikri varsa deyə bilərsən ki, qardaş, mənə planşet zat gətirməyin, mən heç kimlə danışmaq istəmirəm. Mənim burada fikrim var. Sən orada gör necə şirin-şirin baxırdın. Əlbəttə, orada səsi varmı o videonun? Bir dənə o videonu ver. Bir saniyə. Hal-hazırda Talihlə bir xanımı görüşdürmək istəyirəm. Və mikrofonu vermək istəyirəm. Çox üzr istəyirəm, çox üzr istəyirəm. Talihin gözünə işıq gəldi deyəcəm. Mikrofon, digər mikrofonu da götürüm. Danışdın Talih, danışın da. Biriniz də saxlayın onun altında, qoy orada saxlasın. Salam, hər vaxtınız xeyir olsun xanım. Salam. Özünüzü təqdim edin. Adım Günaydı. Neçə yaşınız var? 29 yaşım var. Adım Günaydı, 29 yaşım var. Aydındır. Ailə vəziyyətiniz necədir? Subaydım. Subay. Harada yaşayırsınız? Onu daha sonra məlumat verərəm də, yəni alınsa. Yox, hal-hazırda Bakıdasınız? Xeyr, xeyr. Valideyniniz yanınızdadır deyəsən? Bəli, bəli. Onu da görə bilərik. Yox, onu göstərməyim də, işinə görə alınmır. O efirə görsənmir ki, bu saat siz də efirə görsənmirsiniz, narahat olmayın. Mən sadəcə olaraq özüm görmək istəyirəm ki, görüm həqiqətən də razıdırmı qızının münasibətinə, əgər mümkündürsə. Mən görürəm sizi, narahat olmayın. Hal-hazırda mən görürəm və heç kim görmür sizi və görməyəcək də, bu sizin haqqınızı, hüququnuzu, biz bunu poza bilmərik. Valideyninizi görmək istəyirəm, mümkündürsə. Yaxşı, yaxşı. Səsim verməyəcəm, Efrə. Səni mənə sevdirən ürəkdən danışan. Amma çox yaraşırsınız ha bir-birinizə. Məni sənə bağlayan gözlərdən. Çox. Dünyamızı hissidən sözlərdən. Hətta sən reklam arasında mənə nə dedin? Kimə oxşadığını da dedin. Siz də istəsiniz. Mən dedim, dedim oxşu, dedim çox oxşuyur, hə, gözündə bir işıq var idi. Yəni bütün bunların hamısı ola-ola. Yəni sən nəzirin var idi ortada, o zaman deyərdin ki, qardaş, bunu da ləğv elə, onu da ləğv elə, talib-malib qoymayın, istəmirəm. Aliyəni gördün, deyir ki, mənə heç kim gəlməsin, mən adamı gözləyirəm. Alınacaq, alınacaq, alınmayacaq, davam edəcəm ondan sonra. Və bugün barmağına ucuz 6 manatlıq üzüyü taxıb gəlib, kim, yəni mən, mənə heç kim zəng etməsin. Yəni sən... Bilmirəm, yenə də qərar, və yaxlar mən gördüm, siz nəsə işarə edirdin nəzirinə ki, belə-belə-belə öz... Yox, tutardı, onun bura çıxmalar. Necə? Niyə dağılmıyıb ki burada? Bir səhv addım olub. Şey olmuyub ki burada. Hə?
Burada ne olur ki? Çok. Döşek kızdı. Zarmadı. Bir sevabdım olur. Yaşlı da o ana, bu indiden edin. Bu hanımın müdahalesi de ben telefonda siz zeng ediniz. Didiz didiz. Hele bir ki ne oğlunuz yok. Hele bir ki siz evlenirsiniz. Ben bir ana kimi, bakın burada hiç kimi mecbur elə bilməz heç nəyə. Bakın, bakın, siz bir ana kimi, ürəyiniz var mı Ceyran xanımgilə? İnciməsinlər, xeyr. Yoxdur. Yox, həm yaş fərqi var, həm də ki yoxdur. Aydın. Bəs yaxşı, telefonda niyə dediniz ki, buyuruq hanım? Siz mən gedim, anamla dağılma eləyir. Siz düzgün demirsiniz axı, burada hamı gələ bilər, gələ də bilər, tanına da bilər, tanış da ola bilər, burada nə var ki? Zaura gedin deyin. İndi mən sözüm Zar müəllim Taleh idi. İndi yaxşı elədin Taleh görsən. Xaxın qızını qoymadın, bir tanısın bir bilmir. Ana da orada təşkil edir. Xəstə adamdır. Hə? O belə şeylər. Görsən ana da deyir ki, ondan tutan. Niyə qoymusan xaxın Talehini oynayırsan sən? Bir də özür istəyirəm. Yəni mən bayaq Nəzrin xanım deyir ki, mənim atam xəstədir burada. Ondan sonra deyirlər danışmaq olmaz. Ondan sonra mən sakit durdum. Mən bütün Nəzrin xanım yəni fikrimi bildirə bilərəm. Yəni fərqi yoxdur mənim üçün. Sadəcə fikrimi bildirmək istəyirəm. Nəzir xanım, siz anasısınız, atası, Allah kömək olsun, Allah şəfa versin. Mənim də anam, heç kəs heç kəsin həyatını bilmir. Biz bir-birimizi tanısaydıq, tanıyıb bir-birimizin həyatını biləcəkdik. Ki kim necə yaşayıb. Mənim də anam 9 dəfə əməliyyat alıb. Və mənə öz yaşlarım mənə söylədir ki, sən neçə yaşıma deyirəm 27-25. Sual verirlər, niyə saçlarına var? Deyirəm, mən yaşadığımı kimsə yaşasaydı, bəlkə də... Necir olardı. Aydındır. Gəlin məsələni, yani... gəlin məsələni çox belə dərininə getməyək. Burada hələ ki heç kim bir-birinə nə dələ aşiqdir, nə də bəli. Sevgilidir, nə də ki belə hamı bir-birinə hörmətlə yanaşsın. Bəli. Nəzrin, hal-hazırda bu iki bəydən kimi tanımağa hazırsan? Heç birindən iki. Heç birisini. Heç Nəzrin, bax burada belə deyək də, yenə deyirəm, burada belə bir faciə baş verməyib. Əslində, hər ikisi o qədər dəyərli insandır ki, sən hətta bundan belə bədbin olmamalısan, bundan xoşbaxt olmalısan ki, ilahi, iki dənə dəyərli, mərifətli, qanacaqlı, özünü bilən, sözünü bilən insanlar mənə qarşı bir mübarizədədirlər. Nə xoş, nə gözəl. Ən çox da dəyər verim ki, bir insan istər qız olsun, istər oğlan olsun. Valideynindən yana əsirsə, deməli o ailəsi üçün də və gələcəyi üçün də, yəni övladları üçün də yəni möhkəm olacaq. Möhkəm bir valideyn olacaq. Nə bilim valla, mən bir şey demirəm. Dəvət elədi, gəldim. Allah köməz olsun, mən bir şey demirəm. Mən yenə də tanımaq istəyərdim. Yəni get desək, durub gedəsən də. Mən tanımaq istəyərdim şəxsən. Yox da, yəni ki, adam burada belə bir qayda yoxdur ki, insansa kimsə kiməsə məcbur eləməli. Yox, bəli. Əgər yox desə, yoluna yox, davam eləyəcəksən. Yox desə, əlbəttə ki. Anası razı deyil. Nəzrin, anan yox dedi, sən nə qərardasən? Bəlkə biraz düşünəsən. Atam da qərarımı verib ki... Atası doğrusu dedi ki, yaş fərqi də çoxdur. Atan da qərar verib ki, aslan olmasın. Bəs sən? Burada yenə deyirəm, problemli bir şey yoxdur qızım. Zaman... Yoxdursa yoxdur, nə var ki burada? Bizə görə yaşın fərqi yoxdur. Aslan 27 yaşı var. Aslan 70 yaşında aqsaqqallar kimi. Yani böyüklərlə... Atan da narazıdır, anan da narazıdır. Bəs sən? Allah can sağlığı versin. Bəs sən, Nəzrin? Allah canların sağ eləsin. Mən heç kimin xətrinə dəymək istəmirəm. Sən... Yoxu xətrinə nəyə dəyir ki? Burada bir insandır, bəydir. Həyatda onsuz da biz həmişə peşman olmuşduq. Amma bir dostcasına məncə ayrılın, belə yox. Mən anasından da üzr istəyirəm qızıma görə sizi necə qəbul elədi. Ona görə də üzrünü sayıb. Onun hər səhvi mənə qəbuldur. Mən onu qızım kimi sevdim. Zahar müəllim bilir bunu. Mən onu o qədər ürəyim. Mən siz deyirsiniz, şəkilin dedi, nə dedi telefonda. Mən dedim ki, Zahar müəllim, mən hətta bu gecəni elə bilirəm ki, Nəzrinin nəfəsi ilə yatıb duracam. Amma mən çox istədim. Deyirlər, ey bunlar belə? Yox, bəli.
Ben sonunda bir kelime bir söz mesela. O sizin hakikaten yani ben sizin bir saniye teklifinizle yani necə məni burada tanıdınız? Yenə təşəkkür edirəm, yenə minnətdarlığımı verirəm, bildirəm və baş əyirəm hamımızın qarşısında. Yani mən böyüklərimin qarşısında siz də mənim bir necə deyim? Siz zahir mənim o qədər insanlara yani qısa deyəcəm. O qədər insanlara köməkli göstərmisiniz ki. Və mən bundan əmin oldum ki, yani həqiqətən də düzdür. Çoxlar çoxsuz deyə bilər, amma mən sizə əminliyimlə gəldim və burada iştirak elədim və mən yenə də deyirəm, yaşın, siz bircə kəlmə o gün mənim efirdə yani gedəndə, mənim anam efirə bağlandı. Dediniz ki, yaşın və bir də burada bizim bir dəyərli ekspertimiz var idi, hamımız dəyərlisiniz, ha, mənim üçün, hər biriniz. Dedi ki, necə olur ki, 18 yaşında mən bir dənə o söz mənim dəvətdir, çox sirkələdi o söz ki, 18 yaşında oğlanlarımız, o qardaşlarımız getdi. Canım qoydu. Yəni yaş yəni mənim üçün heç bir əhəmiyyət. Yəni mən bəlkə elə bir qismətimə çıxacaq 35-40 yaşında. Ürəyim ona bağlanacaqsa mən o həyatı onunla yaşayacağam. Ürəyim otdacaqsa mən onunla həyatımı yaşayacağam. 2 dəqiqə otur, hələ getmə gedən, hələ 2 dəqiqə otur. Tələsməyin. Qərara tələsməyin. Bax, həyat da belədir. Yenə deyirəm. Həyat budur ki, Həkim xan. Həyat budur ki, gərək hər hansı bir qərarı verəndə tələsməyəsən. Qəti şəkildə. Bu situasiya mənim heç xoşuma gəlməyib deyə. Mən bu situasiyada susmağa üstünlük verirəm. Sözün əslindən anasına xoşuma gəlmədi. Burada evlənən cütlüklərdən daha çox analar atışdılar bir-birinin. Analar qərar verdilər. Bu da onu, bu da onu göstərir ki, sabah bunların münasibətləri avtomatik olaraq kəskinləşə bilər. Valideynlərin müdaxiləsi çox ola bilər. Bir də icazə verin xanım. Siz deyirsiniz ki, mən onu şəkliylə yatıram. Şəklini ürəyimin başına bastım. İndi bu dəqiqə mən Allah and olsun mən şəkildə tutmadım. Nə deyirəm sözümü yəsin. Üstündə də duran. Yaxşı. İndi bu dəqiqə mən burada yalnızdayam da. Dediniz ki, mən dedim ki, səhərə qədər ağlı. Mən bu həyəcanla necə yaşayacağam? Bu qədər sevinirəm. Bu qızı, bu qızı görməmisiniz. Siz bunun günahını belə görürsünüz. Səhv. Gördüm, ürəyimə yatdı da deyir Akın xan. Mən artıq nəyəsə gevşəm zəhərim. Hə, Talib. Mən davam edirəm. Sən mənə bir qlovka vermə burada. Deyirəm, davam elə, davam elə. Buyurun. Zəhər müəllim, belə üzrlü sadəcə sözümü dediyimə görə qeyri-ciddi olanları bir damcı uzaqlaşdırsa daha da yoxsa mənim fikrim ciddidir, dəqiqdir, evlənmək istəyir. Bu nədir? Gedir qıraqda ciddiləşir, bitdəşir, gəlir sonra deyir istəmirəm. Bu da Xalidin ikinci tayıdır. Bunda yaralı yeri. Xalidə sağ ol. Bunda yaralı yeri. Bu ne patmaz üstü var. Xalidin ikinci tarif. O Xalidə görə deyir. Xalidə görə. Zahar müəllim, köz var, kebabı yandırar, söz də var, adamı yandırar. Zahar'ın... Atala... Yani her an eminin de öz kararı var. Hiç kimde hiç kimin kararına kararlaşması değil. Sənin gəl görüm, realım. İnşallah, bir nəfər də aramıza qoşulacaq. Əslində, zamanında bu adam istəmişdi bizə gəlsin və üzr istəyir. Mən onu tanışırız canlıda falan. Mən TikTok-da yazışmıram. Xeyr, mən yazışmıram. Olsun danışırsınız. Sən canlı açırsan, Xalid nə qoşulur sənin canlı? Vallah, qırtı boyda. Gözümlə görürəm. Ay bala, zarun vaxtı yox deyə ora girməyim. Mən özüm gözümlə görmüşəm onu. Mən gözümlə görürəm. Sən atmaca atırsan arzuya. Mənə maraqlıdır ki, Talih, sən fikrində nə qədər ciddisən? Mən fikrimdə axıra qədər ciddiyəm. Bəs niyə bir fədakarlıq eləmirsən? Bəs niyə... Yo, neynəsin, adama deməyincə ki, aslan dur oradan çıx getmə, gəlləm oturam orada. Düzgün deyil axı. Yəni, hər halda bir qərar verilməlidir. Qərarı üçüncü gün verməliyəm. Ümumiyyətlə, sən burada oturmaq istəyərdin mi? Bəli. Ya sözün deyir də... Niyə olmur ki, daha olur da, olandan sonra olur. Sözün deyir də, Nurla, şey... Burada belə bir qanun var ki, bir nəfərə bir dənə talib gələ bilər ancaq. Belə bir... Yox. Sən mənə bəyək reklamaq istəyirsən ki, gəl mübarizə aparaq. Reklamda demədim, mən telefonda demişdim. Mən sənə fikrimi dedim, sən dedin mən gələcəm belə eləyə, cəb belə bir şey eləyə. Mən də deyirəm ki, mübarizə aparmaq istəyirsən. Mənim sənə hörmətim budur, sən hörmətsizliyə qarşısın. Orada da hörmətsizlik bir şey olmuyor. Lab telefonda mən demişəm.
İndi dememişim. Ben hürmetsizliği kimi kabul edeyim. Niye hürmetsizliği? Ben sen bilirdinse sen bu cür... Sen dedin ki... Burada neyin barizini var? Deyirdin, ben haberim yok deyiz. Ben Nazirin Hanım'ı görmemişim. Bugün seher diye telefonda görmüşüm. Anam deyirse aldım. Dön. Şalar, siz eşitmediniz bu cümleni. Ne deyibdi? Yo, telefonla danıştı, biz Aslan'la seher seher danıştık. Dedim Aslan, vəziyyət budur, budur. Yani pis de danışmadı. Ha, dedi ki, yani ben Nazirin Hanım'ı hiç görmemişim. Anam görür, ben işte oluram. Yani bugün seher seher görmüşüm telefonda. Yani dedim bak, Nazirin Hanım'la ben böyle bir üzülümüz var. Yani Aslan da dedi ki... Neye göre sen məqsədli mi eləyir, məqsədsiz mi eləyir? Yani anam dedi ki, yani böyle bir kız var. Ben görmemişim. Sen necə zarmən deyir? Yani Aslan yalan danışmıyor. Aslan. Orada verişim. Ben niye bayağı da ifade edelim ki yani... Ya səhv demirəm ki orada. Yox, ben fikrimi ifade edelim. Bak dedim ki, ya ben işine alakadar, ben efirde... Yani ben onu deyirəm. Dedin ki, işte oluram. Ben hiç görmemişim. Az önce burada böyle bir söhbət oldu ki, gel Aslan, düzünü danışaq da. Şimdi biz hamımız düşürük taleyin üstüne, nəzirin üstüne. Yok, ben demirəm, xeyir. Anam dedi ki, sənə zəh vurdu və sən də zavoda çatırdın. Və sən də dedin ki, sən hiç kimi görməmsən, eləməmsən. Anam dedi ki, belə bir insan var, mən qoşuluram efirə, bundan bağlı danışaq. Koşun gəlsə, qoşul başqa şeydir. Bir də var insanın özünün ürəyinin tutması məsələsi. Baxdım. Bugün mən düşünürəm ki, Aslanım, sənin hələ ki, belə deyək də, könlündə bir o qədər yoxdur. Çünki könlündə tam olmuş olsaydı, bugün qərarı ana verməzdi. Bilirsiniz necə, mənim könlümdə deyim, bizim mənim düzgün, yəni, necə deyim. Onun danışığı, bu mövzu elə bir şey oldu ki, yəni ani bir şəkildə oldu. Yəni anam baxırdı, bəli, bəlkə də aradasa 2 gün əvvəl, 3 gün əvvəl mənə deyərdi ki, ən azı, yəni anam deyə bilərdi. Amma ki, yox, sən də ən azı bir dəfə baxıb anana deyə bilərdin ki, orada belə bir adam oturub, ondan mənim xoşum gəlir. Yox, mən onda, xeyr, zarım əlim, onda talih mənə əlaqə saxlamamışdı. Mən talihi demirəm, mən ümumiyyətlə Nəzirini deyirəm. Mən yenə deyirəm, anam mənə deyir ki, belə bir xanım gəlib ora. Mən Aslan'a zəng edib deyəndə, Aslan dedi ki, mən hiç görməmişəm Nəzirin xanım. Anam görüb, anam bəyənib, fərqi yoxdur. Nəzirin olmasın, başqa olsun. Mən aydındır, biz bu mövzunu davam etdirəcəyik. Bir saniyə, xahiş edirəm. Nəzirin, ümumiyyətlə mənə maraqlıdır ki, ruhən, içində, düşüncələrin, hələ ki sən sevgi söhbəti gedə bilməz burada. Ümumiyyətlə, kimlə qərar vermək istəyərdin ki, bax, bu insanı tanımaq istəyərdim. Talih olmasaydı, Aslanı tanımaq istəyərdin mi? Düzünü de. Yox. Ay bacım, biz buyursun gəlsin demək, o demək deyək ki, elə mən bu saat üzüyü barmağıma tax, səndən çıxıram gedən. Aslanım burada başqa bir bəyəndi xanım olar, bəlkə ona təhdib çıxar. Əslində, Aslan bizim iştirakçımızdır əslində. Bax, bu bir, anam, başına dönüm sən, Nürəyim. Əslində, mən sənə bir şey demək istəyirəm. Bugün Gəncədən gələn həmin o bəy. Ona yox demişdi, sadəcə. Yox, Gəncədən gələn. Ona yox demişdi. O gəlmişdi, o gəlmişdi. Amma o gəldi, qapıdan qayıtdı, getdi. Buradan qayıtdı, getdi. Əslində dedi ki, mən bu məsələyə girə bilmərəm. Çünki Aslan gəlib, dedi. Halal olsun, başa düşüb. Bəli, bizinə bir yerdə halal olsun ki, başa düşübdü, yəni Aslan. Yəni siz hamınız talihi qınıyırsınız da bu stolda. Bəli, bəli, mən talihi qınıram, bəli. Düz eləməyim mən. Ən azından gözləyərdi, bir tanıyardılar bir-birini, bəlkə alınmayacaqdı. Deyim, böyle çörək yiyimsən, çay içimsən. Və sonra Aslan mənə deməyəcəkdi ki, səndən çörək kəsmişəm, belə bir fikrim var idi, nömrəm var idi. O qədər elə adamlar var ki, sən qardaş düzgün adamı, mən şəxsən razı olmaram. Əgər Aslan bu situasiyada geri çəkiləcəkdirsə, alınmayacaqdirsə, o normal baxacaqdir. Bəli, gələrdi, talib çıxardı ikinci. Yoxsa yox? Bəli, mən gəlib, özün onsuz da dedin ki, fərqi yoxdur, nəzmin olmur, başqası olsun, otur gözlə də taliblərin, burada nə var ki? Mən sizə deyim, bunlar cavandılar, siz elə bir ki, odun üstünə benzin tökürsünüz, belə olmaz, Allah haqqı, iki dənə cavandılar. Mən sabah... O dediyi bir söz axı siz bilmirsiniz, xanım. O dediği sözün birini söylüyor. Gel, olmaz, cavandılar. Talib burada günahkar değil. Bir şey alınmırsa davayla alınmır ki.
Yok, çok beni söylemeyin. Burada ne var ki? Bağırsın devam edersin. Bundan sonra da Nazrin Hanım fikrin cidden bildirenden de sonra... Ay anam niye ağlayırsınız ki? Evi dağılmayıb, ailesi dağılmayıb. Sadece incinci kalabilirim. Bu məqamı yarak. Sən məndən əksinə incinməməlisən. Mən onu sənə dediyimə görə deməsin ki, sağ ol, bildim, məlumatım oldu bu barədə. Dedim, yaxşı ki dedin. Bəli. Studiyada hamı sənin səhv elədiyini deyir. Kim Talihin səhv elədiyinə razı çəlin qaldırsın? Demək olar ki... Çoxluq. Çoxluq. Amma Zəfər əlin qaldırmadı. Qaldırmışdın. Qaldırın, saxlayın, mən görüm. Sən özün də səhv elədiyini. Bəli, gərək zəng eləyib deməməli idi. Gərək zəng eləyib deməməli idi. Bu ironiyadır. Bu kinayədir. Bəli. Sən bunu kinayə ilə deyirsən. Bəli. Ki, gərək zəhv vurmazdım, sonra dostluğu bilərdi. Mən dost kimi belə əvvəlcədən demişəm də, belə çıxır ki. Yəni, mən ən azından belə mikrofonu düşünmüşəm. Mikrofonu Zəfərə verək zəhmət olmasa. Orada var. Var məlum, mən ən azı Talih bəyin yerində olsaydım, gözləyərdim ki, Aslan bəylə xanım söhbət eləsin. Əgər alınarsa, Allah xoşbəxt eləsin. Əgər alınmazsa, ondan sonra mən xanıma sevgimi bildirərdim. Yəni, şəxsən mən olsam belə eləyərdim. Olacaqsa, həyat yoldaşım olacaqsa, mən hələ oturum gözlüyüm ki, başqa kişi ilə o nəsə danışsın, qutarsın, sonra mən girəyim. Burada bir dənə günahkar varsa, o da nəzirindir, və səlam. Xeyr, o da günahkar çıxartılmaz. Mən razı deyiləm, burada günahkar varsa da, yoxsa da Talih. Bu sizin şəxsi fikrinizdir, bu nəzirə Talih niyə görə, yaxşı, onu düşünən oğlan niyə birincidən demir sözünü? Bəli, o qorxaqlıq elədi burada, qorxaqdır. Mən demirəm, Talih burada qorxaqdır. Nəzirinə mən bir sual vermək istəyirəm. Amma boynuna daldı da, Zahir. Aldı boynuna ki, dedi, səhv eləmişəm də. Ən azı, o şeyləri siz dediyiniz kimi düşünən ki, kim nəsə otsun, söhbət eləsin, ondan sonra mən buna tabi çıxam deyən oğlan... Məsələn, mən ki olsam, mən imkan vermərəm. Heç vaxt imkan vermərəm ki, mənim sevdiyim adını yanda başqa... Bax, əzizim, dəyərli bacım, dəyərli psixologum. Bax, bundan razıyam. Bəli. Mən də icazə verməzdim. Ya mən, ya da mən. Yaşı sağ ol. Düşərdim ortaya, deyərdim, bir sənə var, qardaş. Yəni, mən sənin həyatında olmasa, mənlə telefonla danışa-danışa, başqa bir kişiyi sənlə görüşə çalışsa. Çünki Talih bu məsələdə qeyri-ciddi yanaşıb məsələyə ki, Nəzrin də ona inanmayıbdır ki, o zarafat edir. Bir xayiş eləmək istəyirəm. Gəlin, gəlin, Nəzrin burada iki nəfərlə oynayıb da. Mən bir şey xayiş eləmək istəyirəm, zarafat edir. Əgər mümkündürsə. Yəni, böylərdə böyüyüm kimi hörmət saxlayıram. Öz böylərimə necə, onlara da həmçinin. Atasına da Allah atasına yenə edirəm, şəfa versin. Mən bir şey xarş eləmək istəyirəm. İndi hər şeyi nəzərə almaq olur da. Olar ki, yəni, sizin təşəbbüzünüzlə biz Nəzrin xanımcının evinə gedək. Atasından bir... Xeyr. Halik dedi xeyri. Bir saniyə, bir saniyə. Bir dəqiqə. Sən niyə xeyir deyirsən, mən Zahir məlumdan danışam, Talih. Mən də deyirəm xeyir, olmasa. Bir dəqiqədə, ay xanım, bir dəqiqədə, onlar telefonla danışıblar da, sizin bilmədiyiniz də şeylər var. Aslan, sən bilirsən ki, sən deyirsən çörək kəsmi şey, ancaq bilirsən ki, bu xanımla... Xanım deyirsən, o günlə ora gəlməməliydi. Yox, mən dəqiqliyi bilmək istəyirəm. Sən mənə deyirsən ki, mənim üçün fərqi yoxdur, Nəzrin olmur, başqa qız olsun. Mən heç görməmişəm, mən bugün gördüm qızı, bugün Yox, mən fikrimi düzgün başa, mən nəyə görə deyirəm, Zahir müəllim. Mən bayaqdan səhv eləyirəm, susuram, ancaq bu qədər də olmam. Mən sən o günlə bilsəydim, sən o günlə gəlmirsən, mən əvvəldən çıxıb səni qoymazdım. Olmaz, Aslan. Bir dəqiqə xarş eləyirəm. Bir dəqiqə mənə getmək nədir, Aslan? Evinə getmək nədir? Mən nəyə görə deyirəm o sözü? Çünki xanım özü deyir ki, demir mən Talihə hə deyirəm. Elə bir şey olmadı, yəni mən də işitmədim. Yox da demir, daha. Bəcə kimsə işitə bilər. Amma bircə saniyə. Mən nəyə görə dedim? Çünki xanım dedi ki, xeyr, xanım dedi ki, İcazə verək, mənim atamın razılığı yoxdur. Kimin? Xanım özü dedi ki, yəni atamın razılığı yoxdur. Bəli, bəli. Mən də ona görə... Atasının fikrini öyrənməyə, yoxsa... Aslan, atasının fikrini öyrənməyə getmək istəyirsən, yoxsa necə? Bəli. Yəni, o qızın özünə inanmırsan ki, belə necə dəyər vermişsən, onun kəlməsindən sən onu inanmalısın, şübhə edirsən. Hal-hazırda inanıram nə barədə, amma güvənmirəm, çünki sən bəyəxtdən bir işarə edirsən, xanım da sənə bir işarə edir, mən heç sizə başa düşə bilmərəm. Əgər belə bir işarələrlə o onun dediyinə dikti edirsə, sən niyə oturursan o zaman orada? Sən özün də bilirdin, mən gözləmirdim sən elə gələsən. Məncə sən öz talibini gözlə. Məncə də.
Ben siz zarmam, ömrüm istemem. Ben bayağı kalktım eve. Yani sabah olabilir ki bağ işin var, gücün var, kabiliyetin var, merfette olansan. Ben. Talih de eyniyle böyle bir oğlandı. Ona da böyle saygım var. Ben nezri neyse sizin ikinizden de daha üstün hürmetim ve saygım var. Əxlaqına, namusuna, qeyrətinə, şərəfinə, ləyaqətinə görə. Adına, sanına görə, özünə qoyduğu hörmətə görə. Hər birinizə də eyni ilə. Burada düşünmüyün, burada söhbət gedir. Elədiyimiz hərəkətin səhv və ya düz olma söhbəti gedir. Burada mənim kiməsə münasibətim dəyişə bilməz. Belə eləmişsiniz, belə düşünmüyün. Mənim gözü yumulu verdiyim qərar səhv ola bilər, amma hislərim... Yanılmamışam istərimdə. Axıra kimi sir, studiyadaşlar yox. Sir bütün dünya üstümə gəlsin, axıra kimi də gələcəm qərarımda. Əgər qanunu pozmuşuqsa, siz də, yəni bizim... Bir saniyə, rica edirəm, mən taliyə qulaq asmaq istəyirəm. Verilişdən kənarda indi nömrə söhbət olub. Biz zəng elədik, dedik ki, belə-belə, qayda pozmuşuq da insan bir səhv eləyəndə ən azından etiraf eləməlidir. Etiraf eləmişəm. Əgər bir etirazınız varsa bu hərəkətimizə, biz xanımdan kənarda da gedə bilərik, verilişdən də uzaqlaşa bilərik. Axıra kimi də gedəcəm. Mənə telefonda da dedi talih. Bəli. Onda Nəzir xanıma mən sual verəm, mənim yanam dəvət elədi bura, niyə mənə dəvət elədi bura? Sənə zəng elib dedi də nə var? Dəvət elədi bura. Təzədən gəldim bura. Bunu açıb ağartmaq, araq, düzgün şey. Zahir məlum, xahiş elə bilərəm bilənə. Xahiş elə bilərəm bir ana kimi. Bir valideyn. Amma yox, burada məsələn dəvət eləyib biz dəvət eləmişik həm də. Tək nəzirin dəvət eləməyib. Biz dəvət eləmişsiniz. Mən nə bilim ki? Mən bilsəydim ki, Talih, 4-cü gün, 5-ci gün belə bir hərəkət edib. Mən bugün siz studiyaya gələndə bilmişəm. Mən özüm də verilişə girəndə, mənə verilişə girəndə dedilər ki, Talihlər, onlar birilərində birləşib belə bir hərəkət ediblər. Mən onda bilmiş olsaydım, mən azı sənə 5-ci gün zəhvurardım ki, qardaşdan gəlmə. Onlar birləşib, yox, Zahir məlum. Onları sizə... O danışığı mən bildirmişdim, amma sadəcə olaraq, yəni mən... Demişdik də, yəni bəli. Bu nəzərdə tutmamışdım, yəni gözləməmişdim. Biz gözləmək, necə deyəmək, belə düz ifadə olunsun. Olsun da, burada nə var ki? Ola bilərdi ki, Talih olmazdı studiyada. Baxın, bir şey deyim. Sizdən belə, sizin danışınızdan belə çıxır ki, biz gəlmişiksə bu saat qızı götürüb aparmalıyıq. Belə bir söhbət yox deyə burada. Əgər Talih olmamış olsaydı burada, gəlsəydi, qızı iki kəlmə danışıbsa, bax, desəyək ki, bir sənə var, mənim ürəyəmə yatmır. Bicdi eləyərdi onda ki, Nəzrin dürüst danışdı. Bicdi eləyərdi onda ki, Talihlə fikrini saxlayardı, Talihə də deyərdi ki, sus, danışma bu barədə, nə ona zəhv vurun, nə buna zəhv vurun. Gəlsin ora Talih, sən qarışma. Mən onu mədənə formada yola salacam, sən gəlib mənə talib çıxarsan. Elə də elə deyil. Bu bicliyi eləyə bilərdi də. Onda biz haqsız olduq. Siz haqsız deyilsiniz, bu situasiyada heç kim haqsız deyil. Səhv hərəkət eləyən bir insan var. Bax, görürsünüz, siz agressivsiniz, Ceyran xanım. Siz agressivsiniz. Sizə qarşı demirəm bunu. Yox, heç mənə qarşı da olmasa. Mənə qarşı ol, amma ona qarşı olma. Mənə qarşı ol agressiv, amma ona qarşı olma. Axı, belə zorla gözəllik də olmur. Mən əksinə qızın tərəfindəyəm hələ indiyənə qədər. Yox, tərəfində olmayıb, nə deyəcək ki, adamın seçimidir deyib, gəlmişsiniz, hörmətlə gəlmişsiniz. Oğluma görə xeyr, Allaha and olsun, oğluma görə yox, onun ağlamağına mən heç burada gözəmirəm bayaqda. Dünyə pis olur. Kim ağlayır? O da mənim qızım, balam. Mən ona görə pis oldum. Ceyran xanım, bu Talih bəssə deyəndə ki, mən dünyada üstümə gəlsə, mən axıra kimi xanımın arxasına düşəcəm də, yəni sevəcəm. Siz onda ona nə reaksiya vermişdiniz? İndi mən Zahir müəllimə onu demək istəyirəm, bircə dəqiqə üzr istəyirəm, bir ana kimi xahiş eləyə bilərəm. Telefonda olan söhbətdən Zahir müəllim, heç birinə məlumatım yox idi. Bizimlə sənin, verilişin, böyüyü kimi siz bir sual verin, deyin Nəzirin xanım, Aslan oradan dursun, durmasın. Aslan... Onun anası da dedi, xanımın özü də dedi ki, mən istəmirəm. Yəni burada məcburiyyət yoxdur ki. Dedi ki, istəmirəm. Aslan bu kreslodan qalxsın mı yoxsa? Mən bir ağlar dedim ki, mənim ailəm razı deyil. Özü desin. Qalxsın mı, qalxmasın mı? Özü desin. Bir kəlmə. Allah xoşbəxt edin. Yəni zorla gözəlik yoxdur. Fikrin nədir, ciddi qərarını ver. Bəlkə bir düşünəsiniz bu günlərim. Aslan. Mən dediyim kimi, bir ağları anam da söylədi. Mən atamın sözünə oturub dururam. Yəni ona... Aslan anam, deyirəm duranda gülü götür. Deyirsən duranda gülü də götür. Bəli. Sözü danışanda sözə diqqət eləmək lazımdır. Söz adamı danışanda sözə deyirəm. Yəni deyirəm ki, duranda gülü də götür. Bəla, bəla oradadır ki, siz hər ikiyiz, Aslanla sən.
bir kenarda vəziyyəti danışıb, çətinləşdirib gətirib çıxarmışsınız bura. Bəli. Çətinləşdirib gətiribsiniz. Çətinləşdirib gətiribsiniz bura. Düyünləşdiribsiniz, düyünə bir saniyə mən üzr istəyirəm. Bir saniyə üzr istəyirəm. Şəklini paylaşmışam, Tarix Əliyev altında yazıb ki, Royalı mən müalicə elətdirmişəm, eləyibmi? Bəs söylə də, niyə demirsən? Bəs elə girən kimi deyirsən, yəni xəstələnmişəm, gəlmişəm. Adam, Tolik, çox sağ ol əzizim, təşəkkür edirik. İynə dərmanlarını alıbdı, kömək eləyib sənə, dəstək olub sənə. Sağ olsun. Sağ olsun. Öpürəm Tarif. Öpürəm əzizim, var olasan. Allah köməyin olsun. Zahar müəllim, mən bircə dəfə danışmışam Talihə ilə. Bir dəfə özü mənə zəng elədi, onunla zor danışdım. Söhbət bir dəfə olubdu. Heç ondan sonra mənlə danışıb. Yo, mən Aslanla danışdım. Aslan, bir dəfə üzr istəyirəm. Müəllim, bircə dəqiqə, müəllim. Bu dəqiqə qərar qəbul eləmirəm. Mən Aslanla danışanda Aslan məni çox gözəl də qarşıladı bu fikrimi. Yəni adamın sallahı var. Həqiqətən. Bəs o zaman maraqlıdır. Əgər bu cürə gözəl qarşılamısınızsa, əgər bu cürə belə neytral danışmısınızsa, onda niyə bu qədər aqressivsiniz? Yo, yo. Zaur müəllim. Sonra Aslan özü mənə dedi. Könül xan, üzr istəyirəm. Aslan aqressiv deyil. Aslanda agresiya hiss edirsiniz. Agresiv olan mamadır. Bəs mən icazə versiniz, anam, bir dəfə fikrimi çatdırım. Sən kravanı əlinə yerə qoymuşsan səni, valla. Tali, sən davam eləyərsən Nəzrin. Axıra kimi. Axıra kimi. Bəli. Bir dənə mən üzr istəyirəm. Bəs Nəzrin? Nəzrin sən. Nəzrin də dürəyi var, var, var. Hə də var, burada gizlilik lazım deyil, burada hamı bir-birini tanıyır, burada gözəl nümunəvi bir ailə çıxıb. Nəzrin düşünməlidir, mən üzr istəyirəm, heç kim müdaxilə eləməsin. Qoy düşünsün. Xahiş edirəm. Düşünəcək. Qərarlaşacaq, xahiş edirəm. Bu axşam, bu gün nə Talihlə, nə Aslan... Anam, icazə verin, nə başına verin sənə. Reyv, ayağının altında ölüb, nə olar, sarışı var. Gətiyən, qoy. Yoldaşı var ona. Aydındır, rica edirəm səndən. Sənə ant verirəm atanın canına. Bax, sənə ant verirəm atanın canına. Bu gün nə Talihlə, nə Aslanla danışmayacaqsan, və sabah biz burada görüşəcəyik, çünki sabah bizim diğer həkimimiz də burada olacaqdır. Bütün diğer məsələləri də həll eləyəcəyik. Hər halda biz qərarı sabah verəcəyik. Sən də heç kimə zəng vurmayacaqsan və yazmayacaqsan. Oldu. Keçin, zəhmət olmasın. Nurlan, bir dənə icazə ver... Yox. Aslan, otur orada. Otur. Hərdən dərilmiş, amma sahibini tapmayan güllər də olur. Eləmək inədim, olur.